Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Mədəniyyət Nazirliyinin Şəmkir Regional Mədəniyyət İdarəsinin vəzifəli şəxslərinin qanunsuz əməlləri ifşa edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, idarənin vəzifəli şəxslərinin qanunsuz əməlləri ilə bağlı daxil olmuş vətəndaş müraciəti əsasında keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Aparılan əməliyyat istintaq tədbirləri ilə Şəmkir Regional Mədəniyyət İdarəsinin rəisi Azər Rəcəbovun, həmin idarənin İnsan Resursları Şöbəsinin rəisi Ələkbər Əliyev və məsləhətçisi Seymur Səfərov ilə qabaqcadan əlbir olaraq xidməti vəzifələrinin icrası ilə əlaqədar ümumi himayədarlıq, yəni ayrı-ayrı şəxslərdən vəzifəyə təyin edilmələri, vəzifədə qalmaqla fəaliyyətini davam etdirmələri, eləcə də idarənin balansında olan klubların ixtisar edilməməsi müqabilində 2021-ci ilin dekabr ayından başlamaqla ayrı-ayrı şəxslərdən 102 min manat məbləğində pul vəsaitini rüşvət qismində almalarına və vəzifə səlahiyyətlərindən sui-istifadə etmələrinə əsaslı şübhələr müəyyən edilib. Azər Rəcəbov, Ələkbər Əliyev və Seymur Səfərova Cinayət Məcəlləsinin 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda 311.3 3.1, 311.3.2 və 311.3.3 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən təkrar küllü miqdarda rüşvət alma maddələri ilə ittiham elan edilməklə barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət törətmiş şəxslərin dairəsinin və onların digər qanunsuz əməllərinin müəyyən olunması istiqamətində zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Azərbaycanda toyda polis əməkdaşı məhkəmə katibini döyüb. İddia olunur ki, hadisə iyunun 4-də Kürdəmir rayonundakı Şadlıq saraylarının birində keçirilən toy mərasimində qeydə alınıb. Belə ki, toyda qonaq qismində iştirak edən Kürdəmir rayon məhkəməsinin katibi Yaşar Cəbiyevlə Kürdəmir rayon polis şöbəsinin cinayət axtarış bölməsinin baş əməliyyat müvəkkili polis kapitanı Vüsal Kərimov arasında mübahisə yaranıb. Nəticədə Kərimov məhkəmə işçisini vuraraq ona xəsarət yetirib. Hadisə ilə bağlı Kürdəmir rayon polis şöbəsinə ərizə ilə müraciət edib. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə hazırda faktla bağlı Kürdəmir rayon prokurorluğunda araşdırma aparılır. Bakıda azyaşlıların işgəncəyə məruz qaldığı iddia olunan sevgi evi, qadın və uşaq sığınacağı müvəqqəti olaraq bağlanıb. Məlumata görə, qalmaqallı olayla gündəmə gələn sığınacaqdakı uşaqların hər biri valideynlərinə təhvil verilib, araşdırma gedir. Araşdırma bitdikdən sonra bir həftə ərzində azyaşlıların sığınacağa qaytarılması nəzərdə tutulur deyə sığınacağın katibi Könül Qasımovanın atası Ağdam rayon icra hakimiyyəti başçısının sabiq birinci müavini Zülfü Qasımov deyib. Onun sözlərinə görə sığınacaqda uşaqların saçlarını kəsərək spirt tökülməsi iddiaları yanlışdı və deyilənlər öz təsdiqini tapmayıb. Qeyd edək ki, Sabunçu rayonu Bakıxanov qəsəbəsində yerləşən sığınacaqda 10 may 2022-ci il tarixdə keçirilmiş monitoring zamanı uşaqlar işgəncə verilməsi faktları üzə çıxıb. Hadisə ilə əlaqədar prokurorluq tərəfindən cinayət işi açılıb və araşdırma aparılır. Hadisənin baş verdiyi sevgi evi, qadın və uşaq sığınacağının sahibi Könül Qasımovadır. Sosial şəbəkədə akademik Zərifə Əliyev adına lisey müəllimlərinin videosu yayılıb. Telegraf.com-a istinadla xəbər verir ki, iddiaya görə görüntülər təhsil kompleksində çəkilib. Görüntülərdə müəllim göbərəksi oynayır. Təşkilatı işlər üzrə direktor müavini Axundova Nigar müəllimin sinəsinə pul basır. Məlumata görə, liseydə direktor vəzifəsini icra edən Aynur Hüseynova təhsil nazirinin müavini Məhəbbət Vəliyevanın yaxın qohumudur. Liseylə əlaqə yaratmağa çalışılsa da, səylər nəticəsiz qalıb. Bakı Şəhər Təhsil İdarəsindən bildirilib ki, lisey onların tabeliyində deyil. Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvü Etibar Əliyev baş verən hadisələri qınayıb və məktəb rəhbərliyinin cəzalandırılmasını tələb edib. Zərfə xanım Əliyevanın adını daşıyan liseydə müəllim adına yaraşmayan hərəkətlərə yol vermək bağışlanmazdı. Liseyin direktoru və onun himayəçiləri cəzalandırılmalıdır deyə komitə üzvü vurğulayıb.
Dünən Şuşa rayonunun Kiçik Qala dairəsi kəndində Azərbaycanın Qarabağ bölgəsində Rusiya sülhməramlılarının müvəqqəti dislokasiya zonasında ermənilər Azərbaycana məxsus yük avtomobilinin hərəkətinə maniyə yaradıblar. Məsələyə Rusiya sülhməramlıları da müdaxilə edib. Hadisənin necə bitdiyi məlum deyil. Qeyd edək ki, bu baş verən ilk hal deyil. Daha öncə də ermənilər müxtəlif yollarla avtomobillərin hərəkətinə maniyə yaradırdılar. Həmin görüntüləri təqdim edirik. Gözlədən, ha. Ha? Ha? Formula 1 Azərbaycan Qran Prisinin keçiriləcəyi müddətdə nəqliyyatın giriş-çıxışı üçün yaşayış yerinə giriş icazəsi veriləcək. Bu barədə Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzindən bildirilib. Qeyd olunan sənədi paylanma məntəqələrinə yaxınlaşaraq həftənin bazar ertəsindən cümə gününə kimi saat 10:00-dan 17:00-dək əldə etmək mümkündür. Formula 1-ə görə Bakıda nəqliyyatın hərəkət məhdudiyyəti 3 zonada tətbiq edilir. Birinci zona yarış halqasının əhatə etdiyi içəri şəhər ərazisi, ikinci Azadlıq meydanı və onun yaxınlığında yerləşən digər küçələr, üçüncü isə BMT-nin 50 illiyi küçəsinin keçdiyi ərazidir, deyə məlumat da qeyd olunub. İyunun 5-də səhər saatlarında Rusiyanın X-101 qanadlı raketləri Kiyevdə dəmir yolu infrastrukturuna zərbələr indirib. Ehtimal ki, məqsəd Qərbin hərbi texnikasının Ukraynanın ön xətt bölmələrinə tədarükünü pozmaq olub. Bunu Böyük Britaniya Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına əsaslanaraq açıqlayıb. Məlumata görə, Donbasda Sverodonetsk şəhərində şiddətli döyüşlər davam edir və Rusiya qüvvələri Ukrayna qüvvələrini mühasirəyə almağa cəhdləri çərçivəsində Slavyanska doğru irəliləməyə davam edir. Apreldə Moskva kreyserinin itirilməsindən sonra dənizdə Rusiya qüvvələri, çox güman ki, SA-15 və SA-22 sistemləri də daxil olmaqla Qara dənizin qərbindəki İlan adasına çoxlu hava hücumundan müdafiə vasitələrini köçürüb. Bildirilib ki, bu silahlar İlan adası ətrafında hərəkət edən Rusiya hərbi gəmiləri üçün hava hücumundan müdafiəni təmin etmək məqsədi ilə nəzərdə tutulub. Rusiyanın İlan adasındakı fəaliyyəti onun Ukrayna sahillərini blokadaya almasına yol açır və dəniz ticarətinin, o cümlədən Ukrayna taxılının ixracının bərpasına mane olur deyə məlumatda vurğulanıb. Fransanın Marseille şəhərində atışma nəticəsində bir nəfər həyatını itirib, bir nəfər isə ağır yaralanıb. Bu barədə yerli hökumət nümayəndələri məlumat verir. Bildirilib ki, atışmanın narkotik maddə alverçiləri arasında baş verdiyi ehtimal olunur. Məlumata görə, hadisə Marseille şəhərinin Bricard dairəsində baş verib. Vurğulanıb ki, bu ərazidə narkotacirlər arasında tez-tez qarşıdurma olur. Bu ilin əvvəlində orada baş verən atışma nəticəsində 14 nəfər ölüb. Hadisə ilə bağlı araşdırma aparılır. Rusiya prezidenti Vladimir Putin son müsahibələrinin birində iddia edib ki, o, Ukrayna taxılının dünya bazarlarına daşınmasına mani olmur. Halbuki, taxılı ixrac etmək üçün Ukraynanın dəniz limanlarından çıxış mümkün deyil. Rusiyanın hərbi gəmiləri Ukrayna limanlarını yaxın məsafədən nəzarətdə saxlayırlar. Bu limanlardan gəmilər çıxarsa, Rusiyanın hərbi gəmiləri tərəfindən saxlanılacaq. Bu sözləri politolog Elxan Şahinoğlu dünyada yaşanan taxıl böhranını şərh edərkən deyib. Onun sözlərinə görə, Vladimir Putin Ukrayna dəniz limanlarının mühasirəsindən imtina etməyə əvəzinə təklif edib ki, Ukrayna öz taxılını Belarus üzərindən ixrac etsin. Putinin ikinci təklifi isə odur ki, Ukrayna öz limanlarına yaxın əraziləri dəniz minalarından təmizləsin. Kiyev çətin ki, buna razılaşsın. Kremlə etibar yoxdur. Dəniz limanlarının ətrafı minalardan təmizlənsə, Ukraynanın hərbi gəmiləri Ukraynanın liman şəhərlərinə, o cümlədən Odessaya da hücum edə bilər. Ankara bu məsələnin həllində də vasitəçiliyini təklif edib. Türkiyənin Rusiya, Ukrayna və BMT rəsmiləri ilə apardığı danışıqlar nəticəsində taxıl dəhlizinin işə salınması ilə bağlı yol xəritələr hazırlanıb. Tərəflər yol xəritəsinin detallarını müzakirə etmək üçün İstanbulda toplaşacaq. İstanbulda koordinasiya mərkəzi yaradılacaq. Məqsəd Ukraynanın ixracı üçün nəzərdə tutulan 20 milyon ton taxılının dünya bazarlarına çatdırılmasıdır, deyə politoloq vurğulayıb.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 7-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 18-22, gündüz 25-29 dərəcə, Bakıda gecə 20-22, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət 55-60% olacaq. Azərbaycanın rayonlarında şimal və qərb rayonlarından başlayaraq şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 30-35 dərəcə, dağlarda gecə 8-13, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.